Biləcəyimiz xəbərlər bu qədər. İndi isə canlı bağlantımız var. Canlı bağlantıda mərkəzlərdə göstərilən funksional yardımçı xidmətlərlə bağlı danışacağıq. Suallarımızı Asan xidmətinin əməkdaşı Aysel Alışova cavablandıracaq. Aysel xanım, salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, Günay xanım. Aysel xanım, ilk sualım belədir ki, Asan xidmət mərkəzlərində hansı funksional yardımçı xidmətlər həyata keçirilir və bu xidmətlərlə bağlı statistik göstəricilər necədir? Qeyd edək ki, ümumi olaraq Asan xidmət mərkəzlərində 11 dövlət qurumu və bir sıra özəl qurumlar tərəfindən 330-dan artıq xidmət həyata keçirilir. Bunlardan bir çoxu isə özəl funksional xidmətlərdir ki, özəl müəssisələr tərəfindən həyata keçirilir. Qeyd edə bilərik, misal kimi, bank xidmətlərini, sığorta xidmətlərini, sənədlərin dövlət dilindən və dövlət dilindən digər dilə tərcümə edilməsi xidməti, elektron xidmətlər üzrə konsalsiq, möhür və ştamplarının hazırlanması xidməti, sənədlərin çatdırılma xidməti, foto xidmətləri, turizm və hüquqi yardım xidmətləri və bir sıra digər xidmətlər həyata keçirilir. Ümumi olaraq qeyd edək ki, funksional yardımçı xidmətlərlə bağlı 6.623.881 nəfər müraciət etmişdir və bunlardan ən çox müraciət olunan xidmətlər tip xidmətidir ki, bu xidmətlə bağlı 991.000-dən artıq vətəndaş müraciəti qəbul edilmişdir. Tərcümə xidmətidir ki, bununla da bağlı 748.000 vətəndaşdan çox sayı müraciət qəbul olunubdur. Bank xidmətlərlə bağlı isə 252.000 nəfərdən çox müraciət qəbul edilmişdir. Və ümumi məlumatı qeyd edək ki, mərkəz daxilində 1 sayılı, 2, 3 və 5 sayılı asan xidmət mərkəzlərində sənədlərin çatdırılma xidməti həyata keçirilir. Bu xidmət vasitəsilə vətəndaşların şəxsiyyət vəsiqələri, ümumi vətəndaş pasportları, VÖN və arxiv arayışları və miqrasiya sənədlərin vətəndaşlara çatdırılma xidməti həyata keçirilir. Aysel xanım, bəs mərkəzlərdə hansı tibbi xidmətlər həyata keçirilir? Qeyd edək ki, asan xidmət mərkəzlərində boyun ölçülməsi, göz rənginin və qan qrupunun təyin edilməsi xidmətləri həyata keçirilir. Əgər vətəndaş ayrıca olaraq bu tibbi arayışları əldə etmək istəyirsə, xidmət haqqı 2 manat təşkil edəcəkdir. Əgər arayışlar ümumi olaraq əldə olunursa, bu zaman xidmət haqqı 3 manat təşkil edir və vətəndaşlara bununla bağlı arayış dərhal yerində təqdim edilir. Həmçinin bildiyimiz kimi vətəndaşlar nigaha daxil olmaq istəyən zaman ilkin olaraq tibbi müayinədən keçməlidir. Və bu tibbi arayışı da əgər vətəndaşlar istəyirlərsə, asan xidmət mərkəzlərindən də əldə edə bilərlər. Bu xidmətlə bağlı hər hansı bir gecəyət məhdudiyyəti yoxdur. Azərbaycan Respublikası vətəndaşları öz şəxsiyyət vəsiqələri ilə istənilən asan xidmət mərkəzinə yaxınlaşırlar, şəxsiyyət vəsiqələri təqdim olunacaqdır. Onlardan qan nümunələri götürülür və qan nümunələrinin cavabının əldə olmasına bağlı müvafiq laboratoriyaya göndərilir. Oradan vətəndaşlara cavablar hazır olduqdan sonra həmin cavabın hazır olma müddətindən etibarən bir ay müddətində arayışın etibarlı müddəti olur və vətəndaşlar bir ay müddətində müraciət edə bilərlər. Qeyd edək ki, bu xidmətlə bağlı xidmət haqqı 9 manat təşkil edir və vətəndaşlara tibbi arayış, əgər Bakı və Sumqayıt şəhərində fəaliyyət göstərən asan xidmət mərkəzlərinə müraciət edirlərsə 5 iş gününə, əgər regional mərkəzlərə müraciət edirlərsə 9 iş gününə hazır olur. Həmçinin belə bir məlumatda qeyd edim ki, bu xidmət yalnız Azərbaycan vətəndaşları üçün deyil, həmçinin əcnəbi vətəndaşlar üçün də həyata keçirilir. Əcnəbi vətəndaşlar və vətəndaşlıq olmayan şəxslər müraciət edən zaman öz vətəndaş pasportlarını və ölkə sərhədi keçmək sənədini təqdim etməlidir. Həmçinin də miqrasiyadan müvafiq sənəd təqdim olunmalıdır. Xidmət haqqı və sənədin hazır olma müddəti eynidir. Aysel xanım, bəs asan xidmət mərkəzlərində sığorta xidmətlərinin hansı növləri var və onların həyata keçirilmə qaydaları bax, necədir bu haqda da danışaq? Asan xidmət mərkəzlərində və 2 sayılı asan kommunal mərkəzində sığorta xidmətləri həyata keçirilir. Sığorta xidmətlərində ümumi olaraq gecəyət müddəti yoxdur. Vətəndaşlar müraciət edərək avtomobiliyyət vasitəsinin icbari sığortasını, yaşamaz əmlakın icbari sığortasını və xarici ölkə səfər edən zaman şəxsi sığortalarını elətdirə bilərlər. Qeyd edək ki, əgər vətəndaş avtonəqliyyat vasitəsinin icbari sığortasını elətdirmək istəyirsə, bu zaman istədiyi asan xidmət mərkəzinə müraciət edilir, təqdim olunacaqdır avtonəqliyyat vasitəsinin qeydiyyat şəhadətnaməsi və vətəndaşa şəxsiyyət vəsiqəsi. Xidmət haqqı isə avtomobilin həcminə görə, avtonəqliyyat vasitəsinin həcminə və əgər avtobus və minik avtomobilləridirsə, bu zaman vətəndaş sayına görə, yəni sənədin sayına görə müəyyən edilir. Daha sonra, əgər vətəndaş daşınmaz əmlakın icbari sığortasını elətdirmək istəyirsə, bu xidmət fiziki şəxslər və hüquqi şəxslər üçün göstərilir. Müraciət edən zaman vətəndaşlar öz şəxsiyyət vəsiqəsini və əmlakə dair mülkiyyət hüququnu təsdiq edən sənədi təqdim etməlidir. Xidmət haqqı isə yaşayış məntəqəsinə görə dəyişir. Əgər əmlak Bakı şəhəri arasında yerləşirsə, bu zaman xidmət haqqı 50 manatdır. Əgər Gəncə, Sumqayıt və Naxçıvan şəhərlərində yerləşirsə, bu zaman xidmət haqqı 40 manat və digər regional mərkəzlərdə yerləşirsə, bu zaman 30 manat xidmət haqqı təşkil edir. Və sonda qeyd etmək istəyirik ki, əgər vətəndaş xarici ölkəyə gedən zaman könüllü formada sığorta elətdirmək istəyirsə,
bu zaman müraciət edə bilər Asan Xidmət Mərkəzinə öz şəxsiyyət vəsiqəsi və ümumi vətəndaş pasportu ilə birlikdə. Müraciət edən zaman vətəndaş seçdiyi paketə uyğun olaraq xidmət haqqı ödənilir. Xidmət haqqının paketi isə, yəni orada vətəndaşın seçdiyi polis, sığorta məbləğinə görə, vətəndaşın cinsi və yaşına görə müəyyən edilir. Aysel xanım, bir qədər də bank xidmətlərindən danışaq. Ümumiyyətlə, Asan Xidmətdə hansı bank xidmətləri var? Qeyd edək ki, Asan Xidmət mərkəzlərində vətəndaşlar üçün cari bank hesablarının açılması, valyuta mübadiləsi, sürətli pul keçirmək xidməti həyata keçirilir. Həmçində mərkəz daxilində göstərilən dövlət orqanları tərəfindən rüsumların ödənilməsi və xidmət haqlarının ödənilməsinə bağlı həmçində vətəndaşlar mərkəz daxilində bank xidmətlərindən istifadə edə bilərlər. Təşəkkür edirəm Aysel xanım, suallarımıza ətraflı cavab verdiyiniz üçün növbəti buraxılışlarımızda görüşməyi diləsiniz. Sağlaşıram və bir daha nəmlə canlı bağlantıda Asan Xidmətin əməkdaşı Aysel Alışova idi.